Ehsan. Yazıcı: Nodar Dumbadze. Tərcüməçi: Sevinç Məmmədova. Səslendirən: İlahə Haciyeva. Ehsanın ölünün şərəfinə verilmiş hazırlıqsız ziyafət olduğuna zənn edirsinizsə, çox yanılırsınız. Elə şey olmur. Bilmirəm böyük Saba bu sözü necə təfsir edir. Amma qurya da Ehsan olduqca çox şey deməkdir. Görünür Cəbrayilın özü adamların əsasən gecələr canlarını tapşırmasının qeydinə qalmışdır. Aqata nənədə də belə oldu. Mən onda kənddə idim və yas mərasimində iştirak edirdim. Ne oldu, fikəndə? Köçənədən keçinib. Heç heç nə, yatıb bir də durmayıb. Demək öz-özünə? Yox, həkimlər də bir az kömək olublar. Elə qapının kəndarından keçmişdik ki, bizi də dərhal Aqat elə birgə iyad etdilər. O, bəxsizə qatı. <laughs> Dur bax gör kim gəlib. Düzü Aqata bizim nəzərinə qədər də maraqlanmadı və heç qalxmağa ağlına belə gətirmədi. Mərsiyə oxuyanlar xoro darvazanın yanında toplaşdılar. Ninicqa, lənətə gələsən səni. Başla da saçlarını yol, ağla. Kimsə xatırlatdı. Vay vay. Gör hansı günə gəlib çıxdım. Gözlərim nələr görür Raqata. İndi kim həyatıma baş çəkib, necəsən gözəlim, ninə çıq deyəcək? İnana bilmirəm, inanmıram. Dayan görək ərfad. Yaşamağına inanmaq olmurdu. Ölümünə necə inanmayasan? Bir kişi ağa deyənin qolundan tutub sözünü kəsdil. Yasa hazırlıq işlərini müşahidə etməyə başladım. Nəhəng qazanlarda lobya qeyzlə qaynayırdı. Momalika fısıldayıb pişirdi. Qaynayan su da dana üzürdü. 300 nəfərlik masa isə pendir, kürü, çapaq balığı, göy göyərti və neqrə, turşular, ədviyyatlar, şərab, araq, bir sözlə toy lardakı olan hər şeylə bəzədilmişdi. Mərasimə təşrif buyuranlar öz aralarında boğuq səslə danışırdılar. Bəs sonra pezo Sonra soruşuram: "Aqat nənə, yenə də neçə yaşın var?" Deyir: "Deməli Çinadan asallo qaçaqlığa başlayan elmən ikinci dəfə ərə getmişdi." Nədir? Çinadan indi onun yaş kağızıdır. Bunu sənə deməyəcəm, amma məncə qarı dünya görmüş qarqeylə yaşıdılar. Bir bax, eli uzanıb sanki tər qızıl güldü. Elə bil yatır. Ürək xəstələrində belə olur. Hə, gərək hər şeydə bəxtin ola. Barrada otaqda hələ də Aqat nənəni dilə tutdular ki, ayağa dursun. Qal qayağa bir sözdür, hələ vaxt var. Dəfnə hələ 4 saat qalıb. Başqa bir qrupa qoşuldum. Ümumi götürəndə isə çox məsrəf oldum, İxako. Bu pulları və yeməkləri vaxtında özünə versəydilər, bir neçə il yaşayardı. Zavallı hələ indi yadlarına düşüb. Oğlu amma savadlıdır. Yenə də necə nankordular hamısı? Yaxşı ki hələ bu gün gəlib çıxıb. Çox keçməmiş hamısı fırlaya dəvət etdilər və başlandı. Aqat ilə nə həvslə ilə gözləyirdi. 5-ci stəkanda xatirələr gəldi. Yadınıza gəlir, kim çay toplayana Aqatini xatırlamır? Otur Rajden, qarışdırma. Rajden oturdu. Məlum olduğu kimi qarğa 300 il yaşayır. Digəri ayağa qalxdı. Bunu sənə kim deyə dayanın o bizim 300 il yaşadığımızı iddia edir qarğanın buna nə daxli var kimə qarğa dedin əlçəy yondan kənd həkimidir qoy gətsin əvvəl özünü sağalsın aqatina isə hələ də gözləyir onun üçün günəş sonuncu dəfə asta-asta qürubədir həyətdə isə şarabın təsirindən azmış qəlblər dolaşır sonra nənə nəhayət kiminsə yadına düşdü tabuta həyatı qoydular telegramları oxumağa başladılar. Yoldaşlar, 1004-dən çox telegram gəlib. Moskva, Adessa, Volqograd, Kiyev, Leningrad, Kharkov, Sevastopoldan. Qulağaş, bəs Tiflisdən? Unudulmaz Aqatinin faciəli ölümü ilə bağlı dərin hüzn içindəyik. Başınız sağ olsun. Sizinlə bir ağlayırıq. Makari, Tariel, Episine, Vasasie, Pedosi Abel, Filip, Kseniya, Kiril, Heronti, Domenti, Mihako Ingirovka. Təbrik edirik. Bu yabr oldu. Bu Telegramı buraxansa axmaq gətirib. Qulağas, nə qədər ki, qorxa qışqırmayıblar, oxumağı qurtar. Agati təmkinli idi. Günəş gözdən itdi. Rəsmi olaraq axşam düşdü. Katsə nə gözləyirik? Qəbirstana özü gedəsi deyil ki. Nə olub ki? Ko səhərə də çırağında qalsın. Sabah basdırarıq. Sabah sənin özünü basdıracağıq. Ditut tabuttan götürdük. 1. Geri qalmayın, düz gedin. Ey, hara getdin? Darvaza o tərəfdə deyil. Qaracığaz ağırdı. Yol boyu tabuta aparanların bir neçə dəfə ayaqları ilə işdi. 2 dəfə nənəni yerə saldılar və uzun uzadı onu yerinə qoymağa çalışdılar. Nihayət gücbəla ilə ləqəbi stanlığa gəlib çıxdılar. Qəbirqazanlar tabutu kəndirlə bağlayan arada ən fəal dərdilərdən biri qəbirə düşdü. Akati, ümid edirəm indi deməyəcəksən ki, səni çox istəmirik. Görürsən, rajident sənin ardınca gəlməyə hazırdı. Beləcə nənəyə sonuncu dəfə müraciət etdilər. Bununla da hər şey başa çatdı. Həmin gecə babamla buxarın qabağında oturmuşduq. Qabağımızda şərab şüşəsi, ara-maraq içirdiq. Ambaqo baba, bizim yas mərasimləri haqqında nə deyə bilərsən? Ölü özünə hörmət tələb edir. Biz də bunu bacarırıq. Düzdür, hər şey qədərində olsa yaxşıdır. Axı bütün bu isanlara mənasız pul xərcləmələrinə son qoymaq vaxtıdır. Allah canını sağ eləsin oğul. Biz 1913-cü ildə bu haqqda Kənd toplantısında danışmışdıq. Sonra Səhər Qutaisi qəzetində yazmışdıq. Nə faydası? Nə haqqda yazdığınız yaddındadır? Nəyin ki, yadımdadır. Hətta əzbər bilirəm. Babam canlandı və başladı. Toplantı mərhumun ailəsi üçün ağır yük olan düşünülməmiş məsrəfləri pisləmiş və ancaq başqa quberniyalardan gələnləri yedirib içirməyi Yerli sakinləri isə ölünün ailəsinin payını yeməyi qadağan etməyi qərarına almışdır. Qətnamədə şərti pozanların 50 rubl məbləğində cərimə ilə cəzalandırılması nəzərdə tutulmuşdur. Və şərt necə oldu? Sən Allah oğul, əgər bu şərt güvvəyə minmiş olsaydı, Təhcər Rəjdenin cərmələrinə milyon bəs etməzdi. Hə? Hə? Allah yazığı Aqatəyə rəhmət eləsin. Ambako babam sakitcə deyərək gədəhini gədəhmə vurdu. Rəhmət eləsin. Razılaşıb içdim. Hava işıqlanırdı. Aqatənin evində süfrə başında oxunan Uzun illər nəğməsinin ahəngsiz sədaları gəlirdi.